Yevlax rayonu ərazisində Tərtər çayı vasitəsilə ötən ilin sonlarına qədər qismən suvarılan 3000 hektara yaxın ərazilər artıq tam gücü ilə suvarılacaq. Müzəffər Ali Başkomandanın və şanlı ordumuzun Qarabağ torpaqlarımızı azad etdikdən sonra Suqovşan su anbarı da azad olmuşdur və Suqovşan su anbarından Tərtər çayı vasitəsilə gələn sulardan 3000 hektara yaxın əraziyə xidmət edən artıq 30 ilə yaxın Yevlax suvarma sistemlərinin balansında torpaq məzarı kanallarda işlər görülmədiyindən onlar yarar sağlaşmışdır. Lakin keçən ötən ilin son aylarından biz gücümüzü ora səfərbər edərək torpaq məzarı kanallarının əksər hissəsi lildən və qarqamışdan təmizlənmiş, üzərində olan hidrotehnoloji qurğular səz vəziyyətə gətirilərək ötən ilin sonundan artıq biz suvarma işlərinə başlamışıq və hal-hazırda işlər davam etdirilir. Yevlax Suvarma Sistemləri İdarəsi tərəfindən salahlı beton üzlüyülü kanalının 3 il ardıcıl olaraq 2020-ci ilə qədər 3150 metr hissəsi beton üzlüyü alınıb. Üzərində olan hidrotexniki qurğular təmir olunaraq yenidən istifadəyə verilib. Eyni zamanda Qaroğlan Torpaq Məcralı kanalın 345 metr hissəsində və R2A beton üzlüyülü kanalın 200 metr hissəsində də əsaslı təmir işləri aparılaraq istifadəyə verilib. Bildirildi ki, 2020-ci ildə müxtəlif hidrotexniki qurğulardan 155 ədədi 14 kilometrə yaxın beton üzlüyülü və asma növ kanallar, eyni zamanda 3 kilometr boru kəmərlərində təmir işləri aparılıb. Bundan başqa rayon ərazisində pambıq və taxıl sahələrinin suvarılmasında əsas rol oynayan torpaq məcralı kanalların 503 kilometrində lildən təmizləmə işləri görülərək kanallarda su ötürücülüyü qabiliyyəti bərpa edilib. Bundan başqa rayon ərazisində 6 ədəd subartizan quyusu qazılıb. Həmin quyulardan biri içməli, 5-i isə suvarma məqsədi daşıyır. 2020-ci ildə 12.007 hektar ərazidə taxıl bitkisi əkilmiş, 3 dəfə tam su ilə təmin edilərək təxminən 1 hektara 35 sentner məhsul əldə edilmişdir. 2330 hektar torpa sahəsində isə pambıq bitkisi əkilmişdir. Pambıq bitkisi bir dəfə arad, 4 dəfə suvarma ilə təmin edilərək ilk dəfə olaraq Yevlax rayonu ərazisində hər hektara 35 sentner bitki məhsul əldə edilmişdir. Qeyd edim ki, ötən illərlə müqayisədə bu 10 sentner çoxdur və onu da qeyd edim ki, ötən illərlə müqayisədə məlum səbəblərdən ölkəmizə baş verən iqlim dəyişikliklərlə əlaqədar olaraq su anbarlarında, su tutarlarında suyun kəskin azalması ölkədə, eləcə də rayonumuzda suvarmada müəyyən çətinliklər yaratmışdır. Buna baxmayaraq, mənbələrdən ayrılan su limitlərindən qənaətlə istifadə edərək, eyni zamanda ərazimizdə olan alternativ su mənbələrindən, suyun yararlı kollektor və su tutarlardan, axmazlardan istifadə edərək pambıqla yanaşı digər bitkilərin suvarılması tam həyata keçirilmişdir. Uzun illər fermer təsərrüfatı ilə məşğul olan Yevlax sakinləri görülən işləri müsbət dəyərləndirir. Sahələrini vaxtında suvardıqlarından hər il məhsuldarlığın artdığını bildirirlər. Öz ailəmizlə birlikdə kiçik bir fermer təsərrüfatımız var. 17-18 hektardan istifadə edirik. Qarabağ kanalının suyundan istifadə edirik. Növbəli qrafikdən istifadə edərək bizim suvarmamız həmişə vaxtı-vaxtında verilir. Taxılımız 40-42 sentner, pambığımız keçən il 39 sentner vermişik orta hesabla. Taxıl əkirəm, arpa əkirəm, yonca əkirəm yerimə, yüksək məhsuldarlıq götürürəm. Taxıldan 40 sentner, 38 sentner taxıl götürürəm. Yonca da ki, onu kimi yaxşı məhsuldarlıq verir. Suvarma vaxtı-vaxtında çatdırdığı üçün daha çox məhsuldarlıq götürürük. Qeyd edək ki, Yevlax Suvarma Sistemləri İdarəsi Yevlax rayon ərazisində 39.849 hektar torpaq sahəsinin suvarılmasına xidmət edir.